Uşaqlar, biz bugün sizlə maddələrin pH-ını təyin etmək üçün təcrübə yaradacaq. Bu, burada indikatorumuz var. Bu indikatorda fərqli indiklərdə kağıdımız fərqli rəngdən alır. Burada görürsünüz. Siz bilirsiniz ki, pH 0-7 kimi olanda hansı indik olur? Məhlul suçun olur, bəli. 7 hansı indik? Neytral. Neytral. 7-dən böyük. Qələmin. Böyükdə kimsə qələmin. Bəli. Turş mühitdə bizim indikatorumuz qırmızı, narıncı, sarı bu rənglər alır. Neytral mühitdə açıq yaşıl rəng alır və qələmi mühitdə isə tünd yaşıl, tünd göy və tünd bənövşəyi rənglər alır. İndi bizim fərqli-fərqli məhlullarımız var. Məsəl üçün, burada turş məhlulumuz var, natrium hidrokarbonat məhlulu var, çay məhlulumuz var, sabunlu suyumuz var, limonlu suyumuz var, çörək suyu var. Pomidor suyu var, süz və sirkə turşusu var. Klorik turşumuz var və suyumuz var. Bu məhlulların hər birinə biz indikator kağıdını salacaq və onların hansı rəng aldığını müşahidə edəcək. Hər birinizə kağıdan verəcək və hər hansı bir məhlula salarsınız. Götürün hər hansı birini. Və mən dedikcə siz götürlərsiniz. Bir dənə götürün, mən hamısını bir dənə gəlsin, aralayın, hərə biri görsün. Yaxşı. Gəlin indi yoxuya. Bu bizim sirkə turşumuzdur. Sirkə turşusu turşumuzdur. Adından görülü kimi turşudur. Hansı rənglər almalıdır? Qırmızı, narıncı və s. rənglər almalıdır. İndi baxıq, görürük bu hansı rənglər. Turşunu. Baxın, uşaqlar. Necə rəngi aldı? Gördünüz? Turşun bit olduğuna görə, bəli. İndi baxaq görə bunun bir haqqı hansı rəngdə gəlir, hansı rəngdə gəlir. Haradası üçə. Aha, qoy bura. Və keçək növbəti məhlulumuzda. Burada bizim çay məhlulumuz var. Yoxa görə çay məhlulumuz. Siz də hələ bunu götürsünüz. Çay məhluluna baxaq görəcəyiniz. Haradasa açıq, yaşıldı, sarı rəngi aldı. Gördünüz? Qoyun da. 7 6, 7, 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 yaxşı. Sonra başqa kim yok olmaq? Maizidir. Burada bizim natrium hidroksid məhlulu var. Natrium hidroksid hidroksid qələmi. Qələmi mühitdə bu rənglərdən birini almalı. Gəlin yoxuna. Gördünüz aşağıda? Məhlulumuz tıq qələşəyə rəngi alır. Deməli, bu dişli qələrdir. pH neçəyə uyğun qələşəyə rəngi alır. Haradasa pH 13-11-ə yaxındır. Aha, sonra. Burada bizim xoruk turşumuz var. Gəlin, götürürük xoruk turşu hansı rəngi alırlar. Islata da o. Hə. Bu adamın rəngi yoxdur. Aha, kimisi olduğuna görə, öncə tıklıq da pH-ımızın. Bu gözlük satır. Yaxşı. Təyində biz həmən rəngin alındığını görürüz. Burada bizim natrium hidrokarbonat məhlulumuz var. Baxaq görək, nəyə olacaq. Qələbin nəyə olduğuna görə, gördüyünüz ki, ona yaxındır. Qəlb ona yaxındır. Sonra burada sabun məhlulumuz var. Sabunlu suyumuz yoxdur. Bu da bizim limonumuz var. Limonun besisli tərkibində turşu var. Və o da turşunun olduğuna görə bu rəngi göstərək bunların getirilə bilər. Başqa nəyimiz qaldı? Burada pomidor suyu. Lakin yox mu? Baxın uşaqlar, burada kitabda həmin o maddələr verilir. Burada necə rəngi almalıdır? Narıncı rəngi. Orada da narıncı rəngi aldı. Bu bizim süz məhlulumuzdur. Gəlin, bunu da yoxlar.
Sonra bizim burada suyumuz var. Bu birisi kim ithalı? Yani buraya gidiyor ama gördüğü içini alacak değil mi? Burada da gördüğü için bir kim yok ama bunu biz bu bitkinə təkli-təkli məhlullarda pH-ı müəyyənləşdirdik və indikatorumuzun rəngini necə dəyişdirdiyini müşahidə etdik. Təcrübəmiz xoşunuza gəldi mi? Sağ olun.